Son 15 ildə Azərbaycan dövlətinin həyata keçirdiyi islahatlar və Azərbaycan vətəndaşının rifah halının yüksəlməsi iqtisadi, siyasi, mədəni inkişafı göstərir ki, Azərbaycanda bu qədər ardıcıl inkişaf tendensiyasının olduğu bir dövr müşahidə olunmayıb. Bugün dövlətimiz inkişafının ən yüksək səviyyəsindədir. Ölkəmizdə bütün sahələrdə əldə olunan nailiyyətlərin kökündə düşünülmüş siyasət, möhkəm siyasi iradə və xalq-dövlət birliyinin real əsasları dayanır. Nəticə itibarilə Azərbaycan regionun lider dövlətidir. Ölkəmizin beynəlxalq aləmdə mövqeyi ciddi şəkildə möhkəmlənib. Hər bir Azərbaycan vətəndaşı yaxşı bilir ki, 15 ildə qazanılan möhtəşəm nailiyyətlər və əzəmətli inkişaf birbaşa Prezident Cənab İlham Əliyevin adı ilə və həyata keçirdiyi siyasətlə bağlıdır. Azərbaycanın hər tərəfli inkişafı dövlət başçısının verdiyi hər bir vədin konkret əməli işlə öz təsdiqini tapması, atdığı hər bir addımda xalqa arxalanması, əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində mühüm işlər görülməsi xalqımızın prezidentimizə inamını, xalq iqtidar birliyini daha da möhkəmləndirib. Azərbaycanda güclü dövlət idarəçiliyi mövcuddur. Dövlətin rəhbərinə xalqın inamı var. Bütün bunlar isə ölkənin daxilində modernləşmə siyasətinin daha dərinləşməsinə əlverişli mühit yaradıb. Dövlət başçısının vurğuladığı kimi müxtəlif sferlardakı islahatlar bundan sonra da davam edəcək. Son illərdə Azərbaycanda qazanılmış nailiyyətləri daha yüksək səviyyə qaldırmaq və inkişaf etdirmək, xalqın rifahını daha da yaxşılaşdırmaq, Azərbaycan ordusunun gücünü daha da artırmaq, eləcə də ölkəmizin beynəlxalq miqyasda rolunu artırmaq məqsədi ilə dövlət səviyyəsində görülmüş ciddi tədbirlər nəticəsində Respublikada kadr və struktur islahatları mükəmməl şəkildə reallaşdırılmaqdadır. Cənab Prezident İlham Əliyevin sosial-iqtisadi və s. sahələrdə apardığı çoxsaylı islahatların tərkibində məhz kadr və struktur islahatları da yer almaqdadır. Bu islahatlar birbaşa xalqın rifahı və dövlətin daha güclü olmasına hesablanır. Azərbaycan Prezidenti Cənab İlham Əliyev bütün çıxışlarında vətəndaşların hüquqlarının qorunmasını bir vəzifə kimi qarşıya qoyub. Hər bir dövlət qulluqçusunun və məmurun da xalqa xidmət etməli olduğunu dəfələrlə qeyd edib. Kadrların təyinatı məsələsi daim dövlət başçısının diqqət mərkəzində və marağında olub. Cənab Prezident demişdir ki, kimliyindən asılı olmayaraq hər kəs millətə, xalqa, dövlətə xidmət etməlidir və hər bir məmurun da bundan müvafiq nəticə çıxarması onun birbaşa vəzifə borcudur. Bu baxımdan kadr islahatları və bu islahatların dünyanın qlobal çağırışlarına cavab verməsi bilavasitə xalqa xidmət etmək meyarı üzərində qurulub. Azərbaycan Prezidentinin mükəmməl komanda formalaşdırması da bu kimi amillərə söykənməkdədir. Ümumiyyətlə, dövlət idarəçinin sistemləşdirilməsi funksiyasına nəzər yetirirkən biz bütün fəaliyyəti boyu ümummilli lider Heydər Əliyevin ideologiyasına dönməz əqidəsi ilə xidmət etmiş Cənab Prezidentimiz İlham Əliyevin hər zaman doğru və dəqiq seçim etdiyinin şahidi olmuşuq. Fürsətdən istifadə edib yeni baş nazir Cənab Novruz Məmmədovu və Nazirlər Kabinetinin yeni təsdiq olunmuş tərkibini təbrik edir. Şərəfli və məsuliyyətli işlərində davamlı uğurlar arzu edirəm.